helal olsun. Allah sen var helalsin. Şəxsən fəxr edirəm ki mən Azərbaycanlıyam və bu elin obanı oğluyum. Ağa qardaş, sağ ol. Sən fəxr edirsən səndə. Vallahi mən sizlərin Mən bir ayağımın üstündə durmağa həmişə sınırlar, dik qabağıza qadirəm, ama düşməmə, yıxanmam. Ola bilər yazarlar, ama o bizi yıxa bilməz. Qandı, dildi və keçdi. Biz, yəni fərq edirəm ki, mən sınırlarda duran olanlardan biriyəm. Bu kəslərdən biriyəm, bu əhalinin, bu elin, bu obanın oğluyum. Mən oyuna fərq edirəm və mən həmişə xoşbəxt olmuşum. Sağ sağ olun, var olun, Allah razı olsun. Allah hamdı şəhər. Allah. Allah. Vallahi ki Allah, billahi ki Allah. Bunu mən deməsəm, bu gücüm olmaz. Vallahi ki Allah. Birinci, Allahdır. Bir insanlar bir-birinə bağlı iki hiss var. Biri qorxu hissi, biri sevgi hissi. Gəlin bir-birimizi sevək və bir-birimizə həmişə qorxmaq nəyə lazım? Sevək bir-birimizi, hamısı qəlbdən sevək. Allah sizlər var eləsin. Vallahi mən sizlərin bir olduğuna görə nə qədər bir xoş, məndən xoşbəxti yoxdur dünyada. Vallahi sağ olun. Sağ olun. Sağ olun. Cavanşıroğlu 1991-ci ildə Göyçayrağın 2-ci ərəb səbirlində ziyalı ailəsinə doğulmuşam. Atam müəllim, anam müəllim, qardaşım isə hal-hazırda xidmətdə zabit. Bir bacımız var. Biz ailəlikcə atam, anam həmişə istəyiblər ki, biz cəmiyyətə yaxşı insanlar, savadlı insanlar versinlər. Biz onun sayəsində qardaşım 13 yaşında, mən də 13 yaşımda Respublika Primar Liseyinə daxil olmuşam. 7-ci sinifə kimi Göyçay 9 saylı tam orta məktəbində oxumuşam. Oradan mən təhsilimi donduraraq liseyi, idman liseyini, Respublikanın idman liseyini oxumuşam. 2008-ci ildə oradan bitirmişəm. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasına daxil olmuşam. Həmin akademiyanı da 2012-ci ildə bitirib ordu sıralarına getmişəm. Həqiqə hərbi xidmətə çağırmam. 2012 il getmişəm, 2013 il gəlmişəm. Fəxri Karol bölümündə xidmət eləmişəm.
Sonra hərbi xidmətdə oldunuz. Bu istəyirdi ki, bu 44 günlük müharibədən danışasınız biraz. Mən onu deyərəm ki, mən gənc yaşlarımdan mən biraz indi hər an bir şey sevgisi olur, məhəbbət olur. Məndə vətənpərvərlik hissi, yəni anamın da tarix müəlliməsi olmağı məndə həmişə o ruh yüksəkliyi gətirib. Bu müharibə başlamamışdan qabaq Allah Ali Baş Komandanımızın canı sağ eləsin ki, bu günü bizə qismət elədi. Azərbaycan igidlərinə bu günü səbir və bizi böyütdülər, bu döyüşə hazır vəziyyətə gətirdilər. Biz ayın 21-i çağırıldım. Sentyabr ayın 21-i çağırıldım. Getdim hərbi komissarlığa, oradan Çaslı elə bir yer, hərbi hissədə yer olmadığı üçün bizi qaytardılar, amma dedilər hazır durun. Ayın 27-si müharibə başladı və biz 29-u getdik komissarlıqdan köhnə 130 saylı hərbi hissə var ora. Biz bir ay orada deməli bizim könüllü dəstələrimiz, ya ordularımız, bəzi şəhidlərimiz çox olurdu. Nəyə görə? Məsələn, məsuliyyətsizliyimi görə bilməməzlikdən mi? Onları bizə öyrədirdilər. Məsəl üçün, təlimlərdə bizə atış, yəni orada biz həmlə qrupu, atəş dəstək qrupu, bunların hamısını bizə öyrədirdilər. Sağ olsunlar, sabah da bizdə zabitlər vardı, Ali Hərb Akademiyadan gəlmişdilər. Bizə orada bir ay ərzində dağlara qaldırdılar ki, biz ayaqlarımız pasiv, yəni bizə göstərilən tapışırıqa geyib çatmaq üçün biz onu fiziki güc gərəkdir. Dağ qalxmağa, ya məsafə qət etməyə bizə güc lazımdır. Və onlar bizə orada, bilirsiniz, o döyüşçü olmamışdan qabaq, döyüşçü gərək birinci özünü döyüşçü kimi hiss eləsin. Bizi, o hissi bizi yaşatdılar, biz bir ay ərzində orada təlim keçdik, biz başqa istiqamətlərdə deyirdilər belə ilə, yəni nəticə nədirsə onu dedilər, biz getdik Füzuliyə, Mahmudlu bir kəndi var ora, orada bir məktəbdə qaldıq 3 gün. Orada tədbirlər o, bizi gəlib döyüşə həvəsləyən, ruhlandırıcı sözlər deyən, şeirlər deyən, mahnılar oxunan qruplar gəlirdi. Sağ olsunlar, öz təşəkkürümü bildirəm o şəxslərə də. Orada bizim tabura döyüş bayrağı verildi. O döyüş bayrağında polkom mənə çağırdı, verdi, çox sağ olsun, mənə qismət imiş və mənə dedi ki, bu bayrağı inşallah Şuşaya asarsan, dedim inşallah. Yəni, amma bilmirdik ki, Şuşa istiqamətində döyüşə gedəcək. Prosto arzuda bizim, mənim içimdə də o döyüşə getməmişdən qabaq döyüş yoldaşlarıma da. Yəni, döyüş yoldaşlarım da mənə bildilər ki, mən deyirdim, hey, gedəcək inşallah, qardaşlar, inşallah ki, biz döyüşəcəyik, özü Şuşada döyüşəcəyik. Allah da onu bizə qismət elə deyil, ürəkdən edilən hər dua qabuldur. Ayın, deməli, 3 günü səhər tezdən getdik biz Füzulin, 3-4 gündə azad olmuş bir kəndi var idi, oradaydıq. Orada biz sığınacaq, özümüzə səngərlər qazdıq, orada bizə bəzi təlimlər var idi, onlar da keçirib etirlər tanklar. Ayın 6-sı günü axşam idi, bizə tapşırıq gəldi ki, Şuşa istiqamətinə döyüş əməliyyata gedir, döyüş əməliyyatına. Orada da bord komandiri qoyurdular maşında məni. Mən səhərə kimi 9 saat biz yol getmişik. Elə bir 7-si gün səhər tezdən çatdıq biz ora. O Şuşaya çatana kimi inanın ki, düzdür, insan yorğun ola bilər, yuxu. Mən ora baxdıqca doymurdum. İnanın ki, Allah qismət eləsin hər biriniz o Qarabağa gedin, görün vətən evladları üçün necə darıxıb. Yəni o torpaq bizlər üçün həqiqətən çox darıxıb. Onu o gey istərsəniz insan öz-özün Və o duyğular sizi o döyüşdə. İnanın ki, nə qorxu, mən orada da demişəm ki, mən bu həyat, yəni də bu tərəf üçün darxınmı, narahat olunmu, mənim əsas məqsədim qabaq idi. Mən Azərbaycanlı qeyrətli oğlanların adı ilə, üzü ilə o vətəni müdafiə eləməyə getmişdim. Orada nə lazım idi, onu eləməli idim. Baxmamalı idim, acıydım, susuz idim, mən heç nədən şikayət eləməmişəm. Hər şeydə əl olub. Bizə yaxşı da baxıblar. Bizə hər şeyimizdə qayda qanundan olub, şükür Allahın bu günü. Ayın 7-si gün səhər düşdük Topxana meşəsinə. Oradan bizə istiqamət göstərildi, meşələri ilə biz səpələnirik, tapşırıq gəlir, irəliyirik. Biz dayandıq orada biraz, bir qədər sonra bizi biraz da qaba apardılar və dedilər ki, yəni topa şəkilində dayanmaq olmaz, düşmən hədəf kimi seçir, yəni uğurlu nəticə əldə olunmur, da şəhidlərimiz çox olur, qazilərimiz çox olur. Belə biz ara məsafələrindən düşdük Daşaltı kəndinə. Daşaltı kəndinə keçdik.
Orada körpü var diye, bomba var diye vururdular olana. Biz çaylağın içine keçtik, o düzüldü yola. Ve komandirlerimiz heyet toplandı ve bize emir geldi. Ki biz elə bir səhər-səhər idi. Biz daşaltını erməni artilleriyası, düşmən artilleriyası vururdu. Ona göre biz daşaltıdan keçə bilməzdik. Biz ancaq dağla. 4-5 kilometre, belki de çox dağ qalxdıq. İnanın ki, adımızda Allah səsi. Yani dilimdən Allah kəlməsi düşmüyüb. Ya Allah, mən Azərbaycan torpağını, mən burada dünyaya gətirmişsənsə, vətənimi qorumağı, mən şərəfdir bu yol. Bu yolda mənim canım da fədadır. Tək vətənim sağ olsun. Biz sizə Allahdan can sağlığı diləyirik. Sağ Allah şəfa versin deyirik. Qürur mənbəyimizsiniz hər biriniz. Bunlar çapıq-çıpıqdır. Əsas şəfa ürəyimizdə Qarabağ yarası idi. Onu sağaltmışıqsa, bunlar keçib gedəcək. Şükür Allahın bu gününə. Əsirlər həmi tapdı sizi. Bəli, əsas, bəli. İnans başımız deyik. Bundan gözəl şey var. Bir ayaqla nə olacaq ki? Allah sizə qurban olsun. Vallahi Allah. Mən istəyirəm ki, Azərbaycan xalqına buradan səslənəsiz. Ümumilikdə 10 milyon Azərbaycan xalqına səslənəsiz və onlara nəsə demək istəyirsiniz, onu deyəsiniz, onu çatdırasınız, o fikirləri bildirəsiniz. Mən Azərbaycan xalqına biz onu demək, bizsiz olanları deməkdən asan bir şey yoxdur. Biz bu döyüş vaxtı 44 gün ərzində çox xoşbəxt olduq. Niyə? Biz bir olduq. Çünki bizim əqidəmizdən bir olmaq gəlir. Qonaqpərvər olduq. Niyə? Çünki bizim əslimiz, köşümüz onun. Qeyrətli olduq. Niyə? Çünki bizim əqidəmiz ondan gəlir. Biz çöldə barədə yemək yiyəndə bizə xoş gəlir təbiət boyunda. Niyə? Çünki bizim əqidəmiz oradan gəlir. Bizim də əqidəmiz bax mehrimancılıqdan, qonaqpərvərlikdən, qeyrətli olmağımızdan irəli gəlir. Biz bir yerdə güclüyük. Əlbəttə. Bax, bir-birimizi sevəyin. Mən istəyirəm. Birlik olan, həmrəy olan, valla. Bax, Allaha and olsun, o şəhid ailələrinə biz gedirik, indi də görürük. Şəhid anaların görən mənim ürəyim beləncənə fərəhlənir. Onlar başı dik mənim qabağımda dururlar. Gözü qəmlidir, ürəyə qürurlu. Qürurludur, bəli. Elə anaların boynu, biz həmişə gedib qucaqlamalıyıq ki, onların boynu qırılmasın. Heç vaxt. Biz vətən uğrunda döyüşən oğlanların, onların həmişə sevməliyik. Onlara diqqət eləməliyik. O ki, hörmət həmişə diqqətdən başlayır. Biz birinci diqqət eləməliyik ki, sonra hörmət olsun. Çox sağ ol, təşəkkür edirəm və bir sualım da var və təbii ki, biz bu Göyçaya gələndə biz hər bir şey öyrənirik təbii ki, bir media işçiləri olaraq. Və bildiyimiz qədər diqqət qayığı çox böyükdür. İstər rayon rəhbərliyi tərəfindən olsun, istər icra nümayəndələri tərəfindən olsun. Mən istəyərəm ki, qısa da olsa bu barədə bizim izləyicilərimizə bildirəsən. Çox sağ olsunlar. Bizim icra başçımıza da var olsun, Allah canı sağ olasın. Dəfələrlə yoxlayıb deputatımız çox sağ olsun, qəbul edib görüşmüşük. Media nümayəndələrimiz Allah razı olsun, çox sağ olsunlar ki, bizlərlə çox yaxından əlaqədə maraqlanırlar. Mən Ali Başkomandan başda olmaqla onun dəmir yumruğuna quzu kəsərəm. İstəyir onu tərkibində biz də, dövlət məmurları da. Allah həmişə bizi bir eləsin. Bilir. Çox razıyam mən. Mən bir narazılığım yoxdur. Şükür Allahın bu gününə. Nə var maldı mənə dövlət. Mən istəyirəm, mən bu formanı ver ki, get döyüş. Bunu istəmir nay oğlan. Vətəni qorumaq istəmir. Bəli. Get döyüş. Gəyib döyüşüb gəlmişəm. Şükür Allahın bu gününə. Daha mənim dövlətdən nə istəyim? Bəli. Şükür Allahın bu gününə. Bu günü mənə qismət edibsiz. Çox sağ olun. Bir daha təşəkkür edirik və bütün qazilərimizə Allahdan can sağlığı və şəfa diləyirik. Bütün şəhidlərimizə də Allah rəhmət eləsin söyləyirik. Vətən sağ olsun əlbəttə. Allah razı olsun sizlərdən. Çox sağ olun. Var olun. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər ocaq əmanəti, od əmanəti. Salamım olsun bütün Azərbaycan xalqına. Bu gözəl bir şərəfli günləri yaşayırıq. Və bu şərəfli günləri bizə nəsib eləyən övladlarımızdan Allah razı olsun. Mən müəlliməyəm, 40 ilə yaxındır ki, tarix müəlliməsiyəm, pedaqoji fəaliyyətlə məşğulam. Və
Elbette ki Tarık müəlliminin en büyük vəzifesi ne olabilir? Başka müəllimlere de aitdir, ama tarixçi vətənin tarixini keçir. Ve keçdiyi şagirdlerine həmişə bir şeyi məsləhət bilir. Aziz balalarımız, torpaq bizim için çok müqəddəsdir. Bu torpağı korumalıyıq. Dedemiz Qorqud Gözəl deyib, eğer torpağı korumursansa, onu əkib becərməyə dəyməz. Yəni, mən övladlarımın 3 övladım var. Emin, Elmin, büyük övladım, hərbiçi zabitdir. İkinci övladım Sevinç, sahibkardır, sahibkar xanımdır. Üçüncü övladım isə Emindir. Mən bunlardan çox razıyam. Və həmişə də tək öz övladlarım üçün yox, dərs dediyim bütün şagirdləri yüksək vətənpərvərlik ruhunda tərbiyə eləməyə çalışmışam. Mən bu iki oğul övladımdan ona görə çox razıyam ki, onlar məni çox büyük bir fərəh yaşatdılar. Mən həmişə işğal tariximizi keçəndə xəcalət çəkirdim, utanırdım şagirdlərə ki, deyin ki, filan tarixdə, məsələn, Şuşa işğal olundu, Laçın işğal olundu və yaxud Zəngilan. Çox ürəyimdə qəlbən pis olurdum. Mən istəyirdim ki, həmişə onlara qələbə tarixini keçəm. Və ona görə də mən övladlarımdan ona görə razıyam ki, onlar bu qələbənin qazanılmasında kiçik bir rol oynaya bildilər. Əvvəlcə öz minnətdarlığımı bildirirəm. Prezidentimiz, Ali Başkomandamız İlham Əliyev cənablarına, onun bu müharibədə keçdiyi çox böyük siyasətinə, həm ölkə daxilində, həm ölkəmizdən xaricdə, ordumuza etdiyi böyük komandan kimi, başkomandan kimi bu vəzifənin öhdəsindən çox böyük şərəf və ləyaqətlə gəldi. Başkomandanımızla bərabər yerlərdə icra hakimlərimiz, xüsusilə də bizim rayonun icra hakimi, çox hörmətli icra başçımız çox böyük rol oynadı. Biz bu işin içində olan bir şəxs kimi, mən onu deməliyəm ki, Göyçay rayonu həm səfərbərlikdə çox böyük nəticələr göstərdilər. Yəni, gənclərimiz böyük ruh yüksəkliyi ilə gedirdilər vətəni qorumağa. Həm də döyüşçülərimizə göndərilən yardımda xüsusilə fərqləndilər. Və bütün bunlar onu göstərdi ki, Prezidentimiz dediyi kimi, dəmir yumruq hamı birləşdi. Uşaqlar kiçik olanda onlara bir hekayə öyrədirlər ki, 7 çubuq gətirdilər. O çubuğu deyir ki, hamısını birlikdə görüm, qıra bilərsənmi? Qardaşlar bu çubuğu qıra bilmir. Amma onu tək-tək qırırlar. Deyir ki, həmişə bir olun. Və siz bir olarsınızsa, sizi heç kim sınıra bilməz. Bugün Azərbaycan xalqı öz ordusunun, dövlətinin timsalında öz birliyini, gücünü və qüdrətini göstərdi. Mən Eminə bir daha ona görə Emindən razıyam ki, bizim 2-ci Qarabağ müharibəsində Şuşa döyüşü çox böyük, əhmiyyətli bir döyüş idi. Döyüşün taleyini də elə Şuşa döyüşü həll etdi. Çünki gözləyirdilər ki, Erməniyə dəstək verənlər, ki, əgər bu döyüşdür, özü də bu döyüşə çox yüksək dərəcədə hazırlaşmışdılar. Bu döyüş üzbəyüz döyüşüydü. Və bu döyüşdə gözləyirdilər ki, onlar qələbə çalacaq. Və bizim o dövrə kimi, Şuşa döyüşünə kimi əldə etdiyi nəticələrimizə şərik olacaqlar. Amma Allah üzərinə ağ eləsin. Mənim övladım da içində olmaqla Şuşa döyüşündə iştirak edən bütün döyüşçülərimizin. Və bu döyüşdə çox böyük qəhrəmanlıq göstərdilər. Ölümün gözünün içinə baxa-baxa döyüşdülər və qələbəni öz qanlarınla, canlarınla qazandılar. Mən bütün əskərlərimizə öz minnətdarlığımı bildirirəm. Şəhid analarına səbir diləyirəm. Bax, Emin bütün şəhid yoldaşlarının hamısının bu ayaqla analarını gedib görüb və öz kəndimizdə olan da, başqa yerlərdə olanlar da hamısını deyirəm, bala sənə olmaz, sən hələ ayağını sağalmayın. Deyir, ana, o ana bizi görəndə bizdən təskinlik tapır. Bəli, biz Azərbaycan xalqı həmişə, dövlətin qayğısı ayrıdır. Dövlətimiz çox yüksək dərəcədə onlara qayğı göstərir hamısına. Amma biz gələcəyimiz üçün, həmişə yüksəlmək üçün bu analara, bu qazilərə, hamısına yüksək dərəcədə hörmət eləməliyik və bu bizdə vətənpərvərliyi daha da yüksəldəcək, daha da qaldıracaq və hamı
başqa dövlətlər həmişə bizdən qorxacaq, çəkinəcək ki, belə güclü Azərbaycan türkü var. Biz bunu doğrultduq və gələcəkdə də həmişə doğrulacağıq. Balalar, üzünüz ağ, alnınız açıq, başınız həmişə uca olsun. Sağ olun. Təşəkkür ediniz olduqca bizim boynumuz bükülməz. Biz vətənə ana deyirik. Niyə? Çünki onu boyda hörmət və diqqət edirik. Biz gedib vətənimizin, anamızın boynunu deyirsəkdik ki, analarımızın da biz başımız qırılıb, həmişə ucadır. Var olasın. Bax, sizin üzünüzdə bu təbəssüm var, bu sevinç var. Valla, bütün bizə deyərdim ki, bütün bizi izləyənlərə də bax, bu lazım idi. Allah sizləri qorusun, Allah sizləri var etsin. Təşəkkür edirik. Siz gələsiniz. Mən çox şad oldum ki, bizim bu uşağı yad edib gəlmişsiniz. Mən həqiqətən də çox belə özümə qurur duyuram ki, mənim belə evladım var. Mən Cəbrailov Cavanşir Emin oğlu, evladım Emin, atam öz adını bu kişiyə qoyub və dedi, mənim adımı ancaq bu uşaq daşıyar. Öz də Böyük Vətən Müharibəsi iştirakçısı olub atam. Tosunu o formada da o yaralanıb ayağından. Bu bizim uşaqda bir qardaşı zabitdir. Zabit olmayana baxmayaraq bu uşaq dedi ki, mən getməliyəm. O cümlədən özü dayanmadan getdi. Bura gedəndən sonra dedim, ay qardaş, abala, heç olmasa çağıranda gedərsən. Belə bir qardaşın oradadır, dedi, yox getməliyəm, getməlisən, getməlisən. Oğul nədən ötürüdür? Oğul vətəni qorumaqdan ötürüdür. Getdilər, sağ olsunlar. Üzləri ağ olsun. Başda Ali başkomandamız olmaq şərti ilə yumruq kimi qəhrəmanlarımız, evlatlarımız onun arxasında birləşdirlər və bu müharibənin də öhdəsindən qalibiyyət gəldilər. Sağ olsunlar bizim bu rayon başımız İza Hakimiyyət. Çox sağ olsun ki, bizləri siz yad edir. Minnətdarı. O çox gözəl. O bizim şəhidlərin çıxışında da böyle çox gözəl iştirak elədi. Şəhidlərə də böyük qiymət verir. Mən çox minnətdarım başımıza. O cümlədən də ailə başkomandamıza da. Mən fəxr edirəm. O yumruq kimi yumruğun görsədir. Mən gözümdən yaş axır ki, həqiqətən də o bizim cavanlara inanır, cavanlar da ona inanır. Demək, bu güc birlikdədir. Həqiqətən də birlik oldu. Çox sağ olsunlar. Bəli, gurur duyursunuz. Bugünkü gündə mən fəxr edirəm ki, birinci belə igidlərimiz var. Bəli. O cümlədən. İkinci, mənim belə evladım var. Bəli. Belə evladımla mən fəxr edirəm ki, həqiqətən o gedib arxaya çəkilmədən düşmənə üz-üzə o vuruşub və o yaralanıb. Hətta həkimi də belə demişdi ki, Emin, mən onda sevinirəm ki, səni qabıqdan vurublar. Əgər sən arxadan vurulmuş olsaydın, mən o qədər də olmazdım. Amma sən görürəm ki, sən arxadan qabıqdan vurulmuşsan. Mən onunla da fəxr edirəm ki, sən belə yiğidlərimiz var. Mən o cümlədən bu müharibə başlayanla mənim qızım demək şəhidə o yardımı göndərirdi. Gecə saat 3-də, 4-də görürsən yardım aparırlar. Cəmaat nə tər əhval ruhi ilə yardım aparırdı. Onu qeyd eləmək istəyirəm ki, bax siz təşəkkürlər edirsiniz. Bax bizim izləyicilərimiz də izləyir. O təşəkkürləri sizdə sidqi ürəkdən gəlir. Bax biz onun üçün biz sizə təşəkkürümüzü bildiririk ki, bax o sidqi ürəkdən bir qazi valideyni, qazi atası və yaxud da bizim şəhidlərimizin də çəkilişində oluruq. Şəhid valideynləri də bax bu təşəkkürü bildirirlər və hər biri deyirlər ki, vətən sağ olsun. Bəli. Qardaşım, bəs bu güc birlikdədir. Bax siz bugün bura gəlmişsiniz, bu birlikdir da. Bu nə deməkdir? Hamısı cavansız gəlmişsiniz. Mən çox şadam. Demək şərt o deyil ki, gedib orada vuruşmaq. Siz gəlmişsiniz, demək bir birsiz də, bu cavanlardır, hamısı birdir.
Bir, əgər siz onu istəməsəniz bura gəlməzdiniz, elə nətərlə. Amma siz görür, birlik nətərdir ki, gəlmişsiniz, yada salırsınız. Mən fəxr edirəm. And olsun Allah, sizləri görüb, mənim uçmağa qənədim yoxdur. Şərt o da öyrək, çəkməkləmək, yad eləmək. Siz ki, yad edirsiniz bu qazilərimizi, Allah canınızı sağ eləsin. Allah sizləri heç vaxt bizim belə üstümüzdən əsi eləməsin. Belə fəxr eləyin ki, belə evlatlarımız var və onu çıxardırsınız bizə. Bəli, biz media işçilərinin də borcudur ki, məhz bax bu cürünə igidlərimizi, qəhrəmanlarımızı məhz millətə tanıtmaq. Bəli, var olun. Çox, çox sağ olun, var olsun. Allah canınızı sağ eləsin. Yenə deyirəm, mən prezidentimizə çox minnətdarımı bildirirəm ki, həqiqətən də o yumruq kimi demək durdu və o yumruğun sayəsində də cavanlarımız bu qələbəni sağladı. Bəli. Bit ağız Erkiyecek Son sözünü Deme için Hak yolundan Dönmeyecek Azatlığa Bəli, bax, hal-hazırda bir Göyçaylı balası da yanımızdadır, Elçin Göyçaylı da yanımızdadır. Mən istəyərdim ki, qazimiz Elçin Göyçaylını tanıyırdı, yoxsa tanımırdı, onun ifalarını eşidib, yoxsa eşidmək. Bax, bu barədə istəyərdik ki, biraz az da olsa bildirək tamaşaçılar. Biz gənc nəsili, biz gənc nəsillərə də həmişə diqqəti ayırırıq. Biz Elçin qaqamı mən, döyüşə getməmişdən qabaq tanıyırdım və mahnılarını da dinləyirdim. Günlərin bir günü, hətta biz döyüş gedən, Füzulidə gedən vaxtı, indi var idi da, orada düşürdü. Qardaşımın orada bir dağlı döyüşə səsləyiniz qabağda. İnanırsınız ki, o deyirdim ki, o Göyçaylı nəinki Göyçaylı, onun bir Azərbaycanlı bir oğul olduğu üçün mən ondan qurur duyuram. Tümbol Göyçaylı, laf, özümlə mən tək edim Göyçaylı, qardaşımla qurur duyuram. Nəinki, yəni incəsənət xadimləri, döyüşə səsləyən, bizləri döyüşə ruhlandıran insanların hamısı çox sağ olsunlar deyirəm. Çox öz böyük təşəkkürümü bildirirəm. Həmçimdə mənim qaqam. Allah səni var eləsin. Qaqa, səsi həmişə ucalardan eşidək. Var olasan. Onu da qeyd edim ki, Elçin Göyçaylı əziz izləyicilərimiz əsgər payı deyilən bir şey var. Təbii ki, yenə də söyləyirəm ki, Ali Baş Komandanın dövlətimizin diqqət qayğısı böyük olub və əsgər payı ilə hər zaman əsgərlərimizin yanında olub. Mən istəyərəm ki, Elçindən də biraz danışaq və ifa alacaq Elçindən bir balaca misra o vətənpərvər ruhda olan ifalarından. Təbii ki, borcumuzu mən Göyçaylı olaraq Cəbi qardaşımla fəxr edirəm. Allah öz tezliyinə şəfa versin deyirəm. Sağ olsunlar, icra başçımız da sağ olsun. Gözəl diqqət ayırır bizim qardaşlarımıza, hər birimizə. Minnətdaram. Hələ mən orada ona görə dedim. Dedim, yaşasın Əliyev İlham, Ali Baxçan abları, sizinlə aldıq geri. Axır ki torpaqları, sizinlə aldıq geri, axır ki torpaqları, ay biz gedirik qabaqda, düşməni dağda dağda, göyçə zəngəzur eləyi, bizimdir Qarabağda. Təxr edirəm, Allah razı olsun qardaşım, qulluğunuzu yox hər vaxt. Bir daha təşəkkürümüzü bildiririk, Allah sizləri qorusun, Allah sizləri qorusun. Allah sizləri qorusun, Allah sizləri qorusun, Ləhdən daşı yorğanımız qar olsun. Biz bu yoldan döner olsak namus bize ar olsun. Ne güzeldir ölmek bize sevimli verden için. Yanar ürek yurt eşkiler daima için için. Var olun Allah size var olun. Allah size var olun. Allah size var olun. Ruhiye Eldar kızı, Rəşad Tərlanoğlu, Xəyyam Nərmanov, Xatirə Məmmədova, Xəbər Ekspres, Nöqtə Az saytı.